Hər kəs salamlayıram dostlar. Mən Real Smile of California salamlayıram. Videonun adından da bəllidir ki, mən bu gün nə hissə? Green card-nəcə aldım? Proses necə oldu? Onu danışacağam. Fəxrlə göstərə bilərəm ki, bu mənim green card-ımdır. Niyə fəxrlə göstərə bilərəm? Çünki gördüyüm işə görə mən bu green card-ı ala bildim. Vizualqraf olduğuma görə aldım və təbii ki, o 10 il çəkdim avtomobillər hesabına bu videonu aldım. Ə, e, üzr istəyirəm video edirəm. Green card-ı aldım. Proses necə oldu? Mən danışacağam. Əvvəla qısa olaraq EB1 haqqında məlumat vermək istəyirəm. EB1 vizası Amerikada talantlara verilən vizadır. Bu hər bir sahədə talent ola bilər. Yəni tək videoqraf deyil, rəssam da ola bilər, montajör də ola bilər, operator da ola bilər, rejissor da ola bilər, mənçi videoqraf da ola bilər, ondan sonra buğaltır da ola bilər, müğənnidə ola bilər, idmançı ola bilər. Bu kateqoriya 11 də nə kateqoriyası var. Onun dördünə uyğun gəlirsənsə, sənə E-bivan vizasına apply eləmək olar. O kateqoriyalardakı internetdə araşdırıb özünüz oxuyub ə, məlumatı əldə edə bilərsiz. Əgər görürsəniz ki, sizin kriteriyalarınız ora uyğun gəlir, mən ə, vəkilin ünvanını linkdə yerləşdirəcəm. Ona appointment götürüb danışıb green cardə başvura bilərsiz. Amma alacaq udmaq udmamaq artıq bu순 casesdən asılıdır, yəni verdiyin sənətlərdən asılı olacaq. Onları da mən sora danışacağam ki, mən nə sənədlər verdim və proses necə oldu, nə qədər xərcim çıxdı və bu prosesə necə başladıq, onu mən sizə qısa olaraq demək istəyəcəm. Deməli, mən əvvəl başlamışdım EB3 vizası ilə. EB3 vizası, eee, Amerikada işləyən bir şəxsə sponsor olur və o vizanı sənə verir və bu green cardı yadında deyil, gedir ya, getmir. Çox da yadında qalmayarcı. Çox hadisə baş verir. Bəzi şeylər sözün düzü unutmuşam. Nə yalan deyim sizə. Bəzi şeylər artıq j fikrimdən çıxıb. Ondan sonra Elmar dostum var. O da EB1 visa-na verib. Və o mənə dedi ki, "Real niyə EB1-a başvurmursan? Sən 10 ildə videoqrafsan, gördüyün işlər də bəs kədərdir. Cə yoxlayaq da, onsuz da neçə ildir gözləyirsən. EB1-a yoxla. Udarsan, udarsan, udmazsan, onsuz da bir şey yetirmişsən." Baş başı Azərbaycan qaydazayacağam. Yəni belə bir şey var idi. Zəman okey, baş burax. Elmar sağ olsun kömək elədi mənim birinci e, videolarımı göndərdi festivallara. Birinci onu başla, çünki festival videolarım yox idi, qələbət videolarım yox idi. Onları Elmar göndərdi. Ondan sonra bir tanış vəkil var idi. E, Paralegal idi həmin vaxt, yəni desəm vəkil idi xanım. Onun nömrəsini verdi ki, Royal men mənim işlərimi bəbəcə məyə eləyir, onunla danış, gör nə deyir sənə. Onunla danışdım, bütün istoryamı göndərdim ona danışdım. Deyir ki, "Rəis, sən də alınmaz." dedim, okey. Elmarla danışdım, Elmarə dedim, sən belə deyirsən, məndə alınmaz. Də, hə, sən o da Elmar nədir sən? Vəkil deyil bir şeydir, yəni dostumdur. Dedim, mənim başqa vardı adamlarla da yoxum. Tək bu deyir. Mən həmişə belə fikirləşirəm. Əgər adam imigrant vəkilçisə gəlib bura. Mən həmişə məndə şübhə var ki, o hər şey bilir yoxsa bilmir. Və o şübhə başladım ha, başqa vəkillərlə danışdırmağa. YouTube-da başladım araşdırmağa. Gördüm ki, okey, mənim kriterlərimə əməldə başçılıq uyğun gəlirdi. Bunyə məndəyə uyğun gəlmir. Başladım hələ internetdə tapdığım vəkillərə appointment götürüb danışmağa. Üçü ilə belə danışdım. Üçü də məndəki alınır, amma giriş sığış eləməlisən. Gürcüstən də yəni getməlisən Amerikadan xaricə, orada vizovu təsdiq etdirməlisən. Hansı ölkədə indi, orada nə ölkə olacaq bilmirəm, biz də Gürcüstdən oldancaq. Və qayıtmalısan Amerikaya. Dedim oydu, bu proses bir uzun proses olacaq. Giriş-çıxış, əlavə xərclər, görürsən, bunu burada eləməyə olar yoxsa yox. Bizim bir Azərbaycanlı vəkil var idi, sonra Vuqar. Hə, üzr istəyirəm, familiyası yaddan çıxıb. Dedim Vuqarla danışım. Vuqarla danışdım. Vuqarla da dedi, səndə alınmaz. Demə 2 vəkil deyirsən də alınmaz, 3 vəkil deyirsən də alınar. Üzə özüm də şüfədayam. Onsuz bir dostum var, tanışım burda, mənə deyir ki, mənim bir vəkilim var. Sərf İbivan vizalarına baxır. Bəlkə onunla danışasan, o səni bəlkə kömək edə bilər. Adı Bernard də vəkilin, indiki vəkilim. Mən Bernard'a zəhm vurdum, tarix götürdüm, appointment götürdüm, onunla görüşməyə getdim. O görüşməmişdən əvvəl bütün sənədlərimi göndərmişdim ki, bax budur, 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 karyeram budur, burada başlamışam, burada. İstirəm şirkətim budur, gördüyüm işlər budur. Dediq tarixdə görüşdüm və bir də Churchill 11 dənə kateqoriya var. 11-indən 3-ü uyğun gəlsə, mən sənin case-ini götürəcəm. Gəlməsə, yəni əlavə sənsə heç nə edə bilmərəm. Sadaladı və ondan 4-ü uyğun gəldi. Churchill-ə sənin case-ini götürürəm, 8000 dollar o vaxtı il yarım bundan qabaq idi, çi çəldiyik. Vəkil pulu idi, indi nəqdədir, onu bilmirəm və əlavə Əlavə birinci ay 31-in ödənişi olacaq. 1725 dollar üçmüzə çıxdı. De deməli mən nə qiymətlər deyəcəmsə, üç nəfər üçün verdiyim qiymətləri deyəcəm. Oradan siz bölüb çıxıb adam başına olan qiyməti özünüz çıxardarsınız. Deməli 8000 dollar vəkilin pulu idi və 1725 dollardakı application fee qalıb oldum, olmadım bunu verməli idim mən. Və ondan sonra qalib olsam əlavə xərc də də real çıxacaq. On nə qədə olacaq mə özüm də bilmirəm. Həmin vaxtda nə olsa, o nə deyirsən. Dədəm okey. Deməli 4 ay hardasa sənədlərimi yığma prosesi baş verdi. Deməli nə sənədlərimə verdim orada? 10 ildə gördüyüm işlər, 10 ildə işlədiyim şirkətlər, 10 il ərzində çıxış elədiyim TV proqramları varsa, intervyular vəyləsı var olar. Azərbaycanlı olanların hamısını tərcümə elətdirdim. Tərcümə ya notarial tərcümə olmalıdı ya da ciddi lisenziyası olan bir ə, tərcümə kontoru ələməldi. Azərbaycanda belə bir kontor var. Səbəbimsə Elnur da adı, xanımın da adı Ülviyə idi. Kömək edədilər, sağ olsunlar. Çox da yaxşı tərcümə elədilər və peçatla, sənədlə o tərcümələri göndərdilər mənə hamısını. Fevraldı. Artıq sənədlərimiz yanvarda göndərildi və fevralda səhrlə məsəl 4-ü idi ya 6-sı idi. Vəkil mənə e-mail göndərdi. "Julian, sən təbrik eləyirəm və sən artıq Ivan Becasının qalibi oldun." Evdə təcəm sevinirəm. Aytan zəvrilmişəm. Ay Aytan match yazmışdı. Çox nə evdə idi, elə idi onda. Deməns Aytan södə qalib oldu. Soğrid götürür green cardə tərəf. Artıq ocaq södə qətardı bu söhbət. Vinqart qalibi. Ondan sonra Elmara zəim vurdum, ikinci Elmara zəim vurdum. Elmar mən qalib oldum. Təbrik edə bilərsən. İvvan Ayzot uh, 31 təsdiq edədilər. Bu İvvanda da birinci Ayzot 31 təsdiq olunur. Ayzot 31-dən sonra artıq o bilir sənətdər bir-bir ödəniş əli ilə gedirsən. Və orada biz ə, niyə bizdə belə adətən 90 gün ərzində cavab çıxır, qalibsən yoxsa yox biz artıq hoca gözləmək həvəslərimiz yox idi deyən belə deyək. 2500 dollar premium ödəniş elədiyik və 2500 puludirsən və 2 həftə cavab çıxır. Biz də onu eləmişdik ki, cavabımız tez çıxsın və cavab həqiqətən də göndərdiyimizdən 5 gün sonra cavab çıxdı. Ondan sonra başladı ödənişlər. Ha, onda hoca kələmi ağlamaq tutdu. İndi mən sizə ordakı ödənişləri sədiyim, siz də özünüzsün qeyd eləyin, amma 3 nəfərin ödənişləridir. O, indi burada bölüb çıxmağa vaxt yoxdur, yəni mən ümumi olaraq nə qədər xərclərimiz çıxdı, 10 deyəcəm. Amma vəkillə verdiyimiz xərc, yəni əgər apply eləmək istəsən, sən də izət EB1 vizasına onun 8000 indi o vaxtı 8000, indi nə qədədə bilmirəm. Onu verməlisən. Bir də ISO spin application fee isə nədirsə bu günlərdə onu verməlisən. Qalib olmadan o itəcək. Onu səvəcəyəm deyim. Yəni onun gericənə şe yoxdur. Deməli, ondan sonra 350 dollar administration fee nədir özüm də düzə bilmirəm, yadımdan çıxıb. A140 sənədi üçün 700 dollar üçümüzə pul vermişik. Ondan sonra yenə də legal fee var burada. Ə, 2000 dollar vermişik sizə ödənilən artıq rejimlə də qalmayıb. Bunları onsuz da vəkil başa salacaq. Mən ümumilikdə sizə deyirəm ki, xərz nəqdə çıxdım. Konsulluğun fees-i var idi. Georgia appointment minutes 85 dollar 3mizə o idi. Ondan sonra I907 e, premium fee hə, 2500. O I907 idi onun nömrəsi. E, onları bu Amerika da ödədiyimiz xərclər idi. Blohm's ödeyəndən sonra bizim sənədlərimiz gedir National Video Center-a gedir. Və National Video Center-dən sonra ə, təsdiq edirlər ki, biz sizin sənədlərinizi qəbul elədik. Harda gedib intervyu alacaysansə, onun hissə olaraq təyin eləyir və günündə artıq ora sənədləri göndərəndən sonra həmin yerdən gün, tarix nə vaxt boş olursa, onlar sənə ə, tarix təyin eləyir və gedirsən, intervyu keçirsən. Sentyabrda artıq bizə cavab gəldi ki, oktyabrın 31-i bizim Gürcüstanda görüş günümüzdür, səhər saat 8-də. 1 ay əvvəldən təbii ki, xəbər gəlmişdi. Hər kəsə də belə gedir. 1 ay əvvəldən məktub, e-mail gəlir. Onca orada verdiyiniz e-maildir, sənəddir, ünvandır, addressdir, telefondur. Onları gərək dəqiqləşdirsiniz ki, çünki o, əhəmiylidir. Ondan sonra biletləri aldıq. Biletlərimizə çıxan xərcləri sizə deyim indidən. Deməli biletlərə verdik 3370 dollar. Bu biletlərimizin xərci idi. Orda da xərclədiyik 2 həftə qaldıq 2280 dollar. Orda xərclədik. Bu ümumi bizim biletlərimizlə ordakı xərclərimizin qiyməti məbləği idi. Evi qardaşım tutmuşdu, onun pulunu mən vermədim. Nə qədər verdi sözündə odur, rejimlə də deyil. E və biz getdik 2 həftə, evə getdik Gürcistan'a. Yaxşı vaxt keçirdiyik ailəmizlə. Yətdi görüşmürdü, orada görüşdük. Uşaqlarla nələrin gördü, mən qardaşımı gördüm. Aytən ana atasız, qardaşlara da gəldi, orada görüşdüyəmiz. 2 həftə çox maraqlı vaxt keçdi. Gür Gürcüstan haqqında danışdım, çox danışıram. Onu istəmirəm bu pozitiv videoya qatım. <laughs> Çünki orada neqativ şeylər çox olurdu. Və daha doğrusu bəcə bilmirəm, biz neqativ gəlir. Amma sonra da ocaq deyəsə öyüşmüşdü, gözümüzə görsənmirdi. Amma əvvəllər-bələ çox belə Stresli keçirdi Gürcüstan. Və ondan sonra həkim görüşü vaidi 800 dollar orada çıxdı. İntervyu vaxtı gəldi, biz getdik. Çox qısa görüş oldu, amma uzun gözlədik, farsə 1 saatdan çox gözlədik. Qısa bir conversationdan sonra, danışıqdan sonra vizamız təsdiqləndi. Bizə ünvan verdilər ki, 3 gün ərzində sizə xəbər ediləcək və siz gedib pasportunuzu götürə bilərsiniz. Sistemlər çox sərf işdir, onu sizə deyim. Green card e, pasportlarımız gəlmişdi. Bizə xəbər eləməmişdilər. Açığı biz özümüz geri getdik, tapdıq. Yaxşı otelə yaxın bir yer idi. Və gəlib, gəl soruşur ki, bəs bizim sənədlərimiz gəlib? Hər hə, gəlib. Amma bizə heç xəbər eləmədilər. Heç biz Amerika oradan gürsən çıxandan sonra da heç bizə şey gəlmədi. Dihənin e, e, gün gecədə uçmalı idi. Yəni Hə, hə, hə. <laughs> Həmin gündə axırıncı günümüzdür. Səhərdir ki, uçmalıyıq. Ona görə çox bir kritik moment idi ki, üç gün ərzində biz alaq bunu. Biz narahat öy gedirik, gəlirik, xəbər yoxdur. Axıra gətirdilər, gəlib pasportlarımızı aldıq və səhər səhər uçduq, uçduq gəldik Amerikaya. Orda deməli amma bir yer nə var idi, onun yaddan çıxdı istədim. Deməli pasportlarla vizanı qaytaranda konvertdə bağlı konvert verilir adam başına. Onu açmırsan, gətirəsən e, borderə keçəndə orada açırlar, baxırlar. Gürcüstan tərk eləməmişdən əvvəl green cardlərə ödənişini orada eləməlisən. Adambaşı 220 dollar. E, biz ödədik 660 dollar ümumilikdə. Biz orada pul ödədik. Ordan çıxmamış. Çünki orada yazılıb ki, çıxmamış bunlar ödəyisə. E, bütün məlumatları da veriniz ödəməy lazım çox asan. 90 gün ərzində yazıldı ki, ödənişləri eləyəndən sonra da yazıldı ki, bu nömrə ilə siz track eləyə bilərsiniz Green Card-ınızı və 90 gün ərzində sizin Green Card-ınız sərhəddə göndəriləcək. Sərhətdir, Deməli, ondan sonra gəldiniz sərhəddə keçəndə adresimizi bir də təsdiqlədiyik ki, bax biz köçmüşük, bu ünvandayıq. Artıq bəli səhətlərimiz də gəlmişdir bu ünvanına. Просто orada səndən təsdiqləyicək, hə bu ünvanındadır deyirsən ki, hə bu ünvanıdır və Green Card-ın ora gəlməlidir. Vacibli məqam budur ümunvanı verdik, çıxdı geldi. Dekabrın 23-ü idi. Aitən qrein karta gəldi, çatdı. Həvəslə gedirik, açırıq poçtu, görürük ki, heç nə yoxdur. Baxırıq ki, köhnə adresə göndəriblər. Sonra da Azərbaycanlı var, tanışımız Asiman. Ona zəng vurduq ki, bəs Asiman belə-belə bir hadisə var. Gəlib bizim köhnə adresdən götürə bilərsən yoxsa? Sağ olsa Asiman getdi, götürdü, oradan göndərdi. Deyirəm ki, indi orada daşı göstədir Aitənlə Mələyin Green card gəlib. Mənim green cardımın xəbər yoxdur. Deyirəm bəlkə üçünü bir yerdə göndəriblər. Məncə nədir? Belə də ə, update eləməyiblər çünki göndərmişlər. Çünki bizim travel passportlarımız belə olmuşdu. Bir dənəsi update olmuşdu amma üçü də gəlmişdi. Özü də bu ümbona göndərmişdilər. Təzə ümbona. Ha, nəysə, mən green cardın xəbər yoxdur. Üstündən 90 gün keçdi, yenə xəbər çıxmadı. Axır biz bulara zəim vurduq ki, bəs 90 gün keçib yoldaşımın, qızımın green cardı gəlib, amma mənim green cardım yoxdur. Bula dedilər ki, biz sizə bəs ə, görüş təyin eləmişik ki, biometrik ə, qeydiyyat üçün siz gəlməmisiniz. Məlum oldu ki, onu da köhnə adresə göndərib. Və sağ olsun, o da köhnə ünvandakı adamlar da demiyiblər. Halbuki orada yazdırılıb ki, bu immigration-dan gəlir ağzından deyə bilərdilər. Nəysə. Deməyiblər, getməmişəm. Green cardım qalıb belə havada. Hə o məscid də ki, Aytəngelin green cardı gəlib 23-ü, o məscid də gəlib e, 26-sı. Bayramın səhəri. Əlbəbə həmin vaxtı düzgün ünvanı göndərsəydilər ya da orada keçitsəydim mənim green cardım vaxtına gəlib çatardı. Aytəngelər getdilər Bakıya, gəldilər. Mən green kartım hələ də yox. Üşə başım buraxmışam. Üşə nə izləyirəm, növbəşə. Aytn şey, hər gün durur, yoxlayır ki, bu green kartı oldu. Məndənca o narahat idi sözünə çıxır. Danışdıq, hər şey baş saldı, üstünə 2 həftə keçdi. Ünvanımızı da təsdiqlədik ki, bu, bu ünvandır. Üstünə 2 həftə keçdi. Məə məscud gəldi ki, bəli, bəs görüş vaxtı Martın 8-i 5-i üzr istəyirəm. Martın 5-i görüş vaxtıdır. Gəlib biomətrik görüşdən keçməlisiz. Sizin ıı, görüş kağızı da göndərmişük Kolumbiya Oha nəblimnə adres. Baxıram ki, ablar onu da səhv eləyiblər. Kolumbiya Oha-dansa başqa bir adresə göndərlirlər. Hansı ki, aşağıda da yazır ki, göndərdiyimiz kağızı xahiş edirəm gətirin, çünki o kağızla mən içəyə girəcəm və biomətrik məlumatlarımı, biomətrik qeydiyyatımı orada keçəcəm. Deməli, zəhmərmişəm və əkləyirəm ki, o belə-belə bir hadisə var. Yenə bula 3 ikinci dəfədir də, səhv göndərirlər kağızı. Dizlər ordakı deyilən ünvanə, deyilən ünvanə ged və başsal və hadisəni gör nə deyirlər sənə. Demə, mən də getdim e, Sanxosada idi burada bizim evə yaxın, 25 dəqiqə yoldu. Yaxşı, çox uzaq da deyildi. Getdim başsaldım ki, bəs bu cür hadisə baş verir bu re şey, cinin ikinci dəfə də bu elə səf göndərilər. Dilər narahat olma, o çağız biz də çap eləyə bilərik burada. Əgər sən qeydiyyatdasansə, biz onu səninə verə bilərik. Və çapı e, getdik, yoxladı, gəldi ki, bəs hə, Burda qeydiyyatdasən. Ayın 5-i qeydiyyat vaxtındır. Amma indi də gələb qeydiyyatdan keçə bilərsən, vaxtımız var. Xoş olsun da həmin gündə qeydiyyat elədilər. Biometrik nədir? Biometrik ə, şəkil çəkdirirsən və ünvanını təsdiq eləyirsən. Çox da belə uzun prosesdir, 15 dəqiqə çəkirsə. Pulsuzdur da, pul ödəmirsən. Bu proses qurtardı və martın 11-i də artıq ə, green card gəldi. 21-i bayramı səhər üzr istəyirəm. Bayramı səhəri ayın 21-i green card gəldi. Proses qutardı. Bu qədər. Nə istəyir keçirir yəqin ki, hər şey bəllidir. Artıq nəcis vaxtdır gözdə əlləş. Ə, bir şey çıxmırdı ortaya axır. Sağ olsun bu videoların şortundan biz green cardımızı aldıq. Və bundan sonra nə olacağısı özüm də bilmirəm. Hər şey yaxşısı deyə, yaxşı da olsun. Green cardı qısa deyim ki 10 illiyi veriblər. Girdiyimiz günün gündən e, hesablanıb. Bundan sonra artıq 5 il ərzində e, Amerikada qalsaq vətəndaşlığa başvura bilərik. 11-i e, 4 11-ci ay 4-ü 2023-də e, belə qeyd olunub. Kateqoriyası da E11. E, bu əhəmiylidir. E, Çünki E11 olmadıcıq extraordinary talent vizası ilə green card almışam. Bu mənim üçün həqiqətən də ə, özümə qürur verəcək bir şeydir. İllərlə gördüyüm iş və nəticəsində heç gözləmirdim ki, green card alacağam bu işlə və green card aldım. Video işi həqiqətən də mənim həyatımda çox dəyişikliklər elədi. Bundan sonra hara aparar, nə də olar, onu da bilmirəm, amma bu günə kimi hər şey yaxşı gəlib, yaxşı olub. Bundan sonra da ümid edirəm yaxşı olacaq. Və ə, hər şey demişcəm, bunu da deyib keçməyim. Royal Smilev'da 100 min keçə bilməzsizdə, Depro videoda eh plaqet gəldi. 100 min abunə keçmişü. İndi artıq 160 min də sərf edə biləmsə. Bu da işimizin sayəsində. Bəli. Arada mənim bloqer deyəndə de onca əsəbləşirəm ki, əslində mən bloqer deyiləm də, de. mən videoqrafam. Mənim gördüyüm iş var. Mən bloqer kimi belənsə zəhmət olmasa soruşanda həqiqətən də özümə də əsəb gəlir. Çünki illərləmdir mən iş görürəm, video çəkirəm, o bildən şirkətlərlə işləyirəm. Yəni niyə videoqraf deyə bilmirsiniz bloqer deyirsiz? İki tərəfindən de YouTube-da video paylaşıram, onca bloqer deyirsiz. Amma bu qədər işim ortada həder olur. Amma nəticəsi odur, budur və onun Amerikadan bu. Belə dostlar, ə, qısaca deyim ki, niyə çoxdan da video yoxdur, özüm də bilmirəm. Açığı, həvəsi yoxdur bəlkə də. Eee, bilmirəm. Paylaşdığım videolar artıq mənə də maraqlı gəlmir. Ə, təkrar başda gəlir mənə bu paylaşdığım videolar. Ailə ilə getdim, gəzdim, paylaşdım. Belə xüsusi bir şey olarsa təbii ki onu istəyərəm paylaşaram amma belə bir son vaxtlar belə bir şey də baş vermir. Həm də ki ə, arada paylaştığım videolar başqa yerdə paylaşılır və məni illərlə izləyənlər orada artıq əski danışıqlar, onları özüm də görürəm. Başa düşürəm ki bu qədər məlumat vermək, paylaşmaq insanlarda andır neqativdən başqa bir şey yaratmır. Halbuki mən Ya öz həyatımdan nəsə danışmışam, pis olub pisin danışmışam, yaxşı olub yaxşı danışmışam. Və bu gün reallıq nədirsə, başıma nə iş gəlibsə, Amerikada qanun qayda nədirsə onu danışmışam. Kimlərsə bunu eşitmək istəmir, kimisi bunu qəbul etmək istəmir və başqalar da hamız artıq əskik danışmağa. Ona görə mən də, də qərar verdim ki, əgər bu qədər əziyyət çəkirəmsə, insanlara nəsə çatdırmaq istəyəmsə Hər dəfə vaxt sərf eləyib bir şey çəkirəm və bu da alqışlanma əvəzinə qarışıqlanırsa nə mənası var? Durub burda mə vaxtımı sərf eləyim. Bu videonu da niyə çəkdim açığı? İllərlə də özüm gözləyirdim. Bundan əvvəl də vizyon paylaşmışdım və kimlərə isə bəlkə kömək ola bilər və özümün üçün də fəxr idi ki, gördüyüm işdən mən green card almışam. Söznə açığı maksəd odur ki illərlə çəkdiyim işin əziyyətində bəhrəsi mən green card ilə gördüm və prosesistin danışdım. Bəlkə bundan sonra da siz də çöməy ola bilərsiniz də green karta bu yolla başvura bilərsiniz də Meksikadan qaçaqca gəlmək əvəzinə biraz işləyib dollar sizin xərcləriniz bundan da az çıxacaq əgər təkdirsə. Ailəsiz, ailə ilə siz də bundan az çıxa bilər Azərbaycanda səsə onu da deyim çünki Bizim burada əlavə bir-iki başqa xərclərimiz də var idi. O da bunlardan daxildir. Premium pay vermişik 2500 dollar, sən verməyə bilərsən. Ondan sonra travel passport almışuq. 3000 nə qədər səfərləmişsə çıxmışdı ona. Onu siz verməyəcəksiniz, çünki sizə ə, travel passport lazım deyil hara-sə getməyə. Azərbaycanda sizə uzaq başa gəldisinizə gedəcəksiniz. Yəni sizin o qədər xərcə çıxmaya bilər. Bu mənim xərcim idi, bu mənim başıma gələni idi və onu da sizə deyim ki, EB1 çox kritik bir vizadır. Green Carda birbaşa gedən vizadır deyənə vəkil yaxşı vəkillə işləməli. Siz işin bilən vəkillə işləməlisiniz. Siz hər vəkil bunu yaxşı eləyə bilmir. Mənim təcrübəmdə oldu ki, 2 nəfər mənə yoxdurdu, 3 nəfər həddidi və axırda mən 6-cı vəkilə işlədim. 1 yox, bir neçə vəkillə danışın imkanınız varsa. Hərəsinin nə deyirsə, onu üst üstə qoyun görən kim düz deyir. Kimis ağzından çıxan işlə gedib e, sənətlər üzəldə məyin. Ay Royal bunu dedi, ay Əli bunu dedi, ay Vəli belə deyir. Qulaq asmayın. Birbaşa vəkildən gedin soruşun ya da çı ə e, YouTube-da doludur, vəkillər danışır. Onların danışığına qulaq asın. Mən çox araşdırdım. Ocaq araşdırdığım yolları hiss edirəm. Düzdür, mənim dostum dedi, Elmard dedi ki, Royal İbi üçdən isə İbivana başvurdu. Onsuz da bunu eləyirsən, itirəcəyin bir şey də yoxdur. Çünki o rejə prosesi keçmişdi Elman rejisordu Bayramov və mən də videoqrafam. Dedim, heç də yox. Və sağ olsun başlanğıcı onun hesabına oldu və artıq bu ə, proses qutardı. Vəçinin ünvanını yerləşdirəcəm aşağıda ə, Google linki, oradan gedib nömrəyə zəng vurub appointment götürə bilərsiz. Amma yəni appointment pulludur. Bilmirəm nə qədərdir sözündüzü, o da yadından çıxıb 150, 200, 300 dollar arası olur. Danışacaqsınız deyə dəs ki, olsun. Mən rəssamam, mən videoqrafam, mən operatoram, mən fotoqrafam, mən, ə, bilmirəm, yazıçıyam. Nəysə, qeyri-adi bir talentim və və green karta başvurmaq istəyirəm. O səni kateqoriyalar sayacaq və ondan sonra əgər uyğun gələrsə, sənin case-i götürəcək, işləyəcək. İngilis dilini bilmək şərtidir. Bəli, şərtdir çünki vəkillə işləyəcəksən. Yaxşı olar ki, ingilis dilini bilən yanında biri olsun, onunla danışın. Eee, ki, bir də nə isə düz başa düşməsiz. Çünki burada kritik momentdir. O dediyi şeyləri sən düzgün ona cavab verməlisən ki, sabah o sənin sənədləri toplayanda dediyin şeyi gətirib ona verəsən. Belə dostlar, mən çatdırmaq istədiyim məlumatlar bu qədə idi. Ümid edirəm video sizə faydalı oldu. Ümid edirəm Siz də bu videoya baxıb artıq bundan sonraki qərarınızı vermiş olarsınız. Belə özünüzə yaxşı baxın. Qismət olsa növbəti videolarda görüşərik. Hə Bakıya gəlməyimi çox adam soruşur, yazır. Bakıya gəlməyimin açığı ə, bilmirəm Bakıya nə vaxt gələrəm, necə gələrəm. Çünki artıq anamı, atamı, qardaşımı da görmüşəm. Bu ili bilmirəm sözün açıqı. Gələcəm, gəlməyəcəm. Hələ ki planımda yoxdur. Aytan bir dəfə getdi, gəldi. Mən hələ gedib gəlməmişəm. Ə, bilmirəm gəl, gedərəm, getmərəm, onu da bilmirəm. Planımda var, amma nə vaxt olacaq, onu da bilmirəm. Sözün açıq səbəb axtarıram ki, nəsə bir səbəb olsun. O on, onca öcədim. İş olsa daha yaxşı olar. İşlə bağlı getsəm daha mənim maraqlı ola gedib. Vurda bir işlər görürəm, layihələr eləyirəm. Ağlımda var bir çi şeylər. İndi görər, bəlkə alınar, alınmaz onu da bilmirəm. Amma başa gəlib sözünə sığı restoranlara gəzib yeməkdən sə gəlib orada bir iş görmək daha məncə maraqlı olar. Ə, onun üstündə əgər belə maraqlı kiminsə təklifi olarsa, avtomobil reklamı falan o, o barədə ə, daha maraqlı olar gəlmək məncə məncə. Onca gözləyə görə bu yaxınlarda nəsə alınarsa gedərəm. Belə dostlar, özünüzə yaxşı baxın. Sizlə mənim Rəsul Məymurov, Kaliforniyadan salam verirəm. Hər halda hə.